dostlar, bu günləri eşitdim ki, Samir dəhşət xəstələnibdir. 3-4 dənə skor gəlib artıq üstünə gedib, qızdırmasını salmaq olmur. Gəlmişəm əziz dostumun yanına. Samir. Selam dostlar, Allah'a bir şefa versin bütün xəstələrə. Özünü çox pis hiss edirəm və üzr istəyirəm bu vəziyyətdə sizin qarşınıza çıxdığıma görə. Çox pisəm, ağlayıram. Bugün özümdə olmamışam. Görək inşallah sağlamaq olacaq. Özümüzü qoruyun. Sevilə təşəkkür edirəm. Mənim üçün hər işlə bir şirik gətirib əvvəlində. Sağ olsun. Dostluqdan əsgə olmasın. Sağ ol canım, sağ ol. Özünüzü qoruyun. Samir onu demək istəyir ki, deyir ki, bir dənə çəkiliş eləyək. Mən cəmaata deyir ki, özünüzü qoruyun. Samir, dəhşət virus var. Yayılıbdır, virus yayılıb. Əlinizi qalın geyinir. Xəstəlik gedir, gəlir özü. Gedir, gəlir. Çox